Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin satışı, kultivasiyası və qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar davam etdirilir. Daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı əvvəlcə vətəndaş etibarı Yusifov saxlanılıb. Şəxs axtarış zamanı ondan 47 qram heroin və narkotik vasitələrin onlayn satışı nəticəsində əldə etdiyi maddi vəsaitlərin toplandığı plastik kartlar aşkar edilərək götürülüb. Əməliyyat tədbirləri nin davamı olaraq etibar Yusifovun Abşeron rayonunda yaşadığı mənzilə baxış zamanı oradan 7 kq 310 qram heroin, 2 kq 440 qram qurudulmuş marixuana, 843 qram tiryək, 3 kq 480 qram psixotrop maddə olan metamfetamin və 2 ədəd elektron tərəzi aşkar olunub. Baş İdarə əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyasının qarşısının alınması istiqamətində də əməliyyat tədbiri həyata keçirilib. Belə ki, Abşeron rayonu Saray qəsəbəsində yaşayan Habil qara vin evinin zirzəmisində narkotik tərkibli bitkilərin əkib becərdiyi barədə idarəyə əməliyyat məlumatı daxil olub. Həmin şəxs polis əməkdaşları tərəfindən saxlanılıb və evin zirzəmisinə baxış zamanı orada yaratdığı istixanadan xüsusi qulluq edərək yetişdirdiyi ümumi liyi də 60 ədəd çatana bitkisinin kolları və şitilləri, eləcə də 300 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Habil Qarayev ifadəsində narkotik tərkibli bitkiləri bu ilin mart ayında əkdiyini və onların yetişməsi üçün zirzəmiya xüsusi olaraq Su istili və havalandırma sistemi çəkdiyini bildirib. Qeyd edir ki, sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən 14 kq-a yaxın müxtəlif növ narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyədən çıxarılıb. Faklarla bağlı cinayət məcəlləsinin müvafiq maddələrilə cinayət işi başlanılıb. Adları çəkilən şəxslərin hər biri tutularaq istintaqa təqdim olunublar. Araşdırmalar davam etdirilir.